Heç bilirdinizmi, dünya ölkələrinin Armeniya adlandırdığı ərazi əslində ermənilərin ata-babalarının yaşadığı məkan deyilmiş. Yəqin ki, təəccübləndiniz. Elə mən də ilk dəfə bunu eşidəndə təəccüblənmişdi. Sən demə, nə Armeniya Ermənistan, nə də Armeniyan erməni deməkdir. Onda ermənilər əslində kimlərdir? Araşdırmamız var, baxaq. 17-ci əsrdən başlayaraq ermənilər Avropanın içərisində özlərinə mərkəz yaradaraq tarix yazmağa başladılar. Saxta, miflərlə zəngin, heç bir həqiqət payı olmayan Böyük Ermənistanın böyük tarixini. Eyni zamanda özlərini hay adlandıraraq köklərini qədimə bağlamaq istəyən erməni toplumunun nə dünyada tanınan Armeniya adı, nə də xalqı ilə bir bağlılığı var. Ermənilər özlərini hay adlandırır, Hayestan adlandırır, Dağlıq Ermənistan adlandırır, Ararat dağı qoyur adını, hətta deyir Nuh Peyğəmbər bura gələndə ilk dəfə ermənicə danışıb. Bütün bunlar hamısı həqiqətən yalan və cəfəngiyatdır. Rus dilində Armeniyaya gedir. Armeniya, ermənilər ön Asiyada böyük xalq idi, böyük tayfa idi və bunda tarixi heç ermənilərlə uyğun deyil. Nə dili, nə dini, nə məişət adətləri, nə arxeoloji materialları, nə də bir atributları yoxdur ki, bunu sübut eləsinlər. Bu mümkün deyil. Armana, Armini. Yəni, başa sözlə desək, həmin Armani və yaxud indiki Ermənistan və yaxud belə deyim, Armeniya deyilən və yaxud ərəb mənbələrində Erməniyə deyilən həmin inzibati ərazi bölgüsünün yenə də ermənilərə heç bir adiyyəti yoxdur. Adını çəkdiyim Erməniyə vilayətidir, yəni Dəclə və Fərat çaylarının yuxarı axarında olan həmin ərazidə ərazi, Manna dövlətinin ərazisi olub. Həmin ərazidə bölgüdə yaşayan belə deyim, əhali Ermanlılar, yəni Ermani deyilən bir ərazi olub ki, yəni Manna'da yaşayan ərənlər, igitlər, döyüşçülər, kişilərdən söhbət gedir. Onda sual yaranır. Heç bir dayanıqlı mənbəyi olmayan, adı başqa bir yerdən uğurlanan, tarixi fərqli miflərlə zəngin olan bu xalq Qafqaza hardan gəlib? Necə olub ki, özünə dövlət qurub, qonşu ölkələrin torpağına göz dikib? İki başlıca versiya var. Versiyalardan biri ondan ibarətdir ki, ermənilər, indiki özlərini ermənilər adlandıranların ulu babaları, yəni əcdadları Hindistan ərazisindən köçüb gəlmiş qaraçılar olub. Digər bir versiyada ondan ibarətdir ki, Yunanistanın Frikiya tayfalarının bir qoludur və onlar orada deməli, belə deyim, insanlığa yaraşmayan hərəkətlər etdiklərinə görə həmin əhali qrupunu oradan qovublar. Və onlar, belə deyim, artıq gəzə-gəzə gəlib həmin o bayaq dediyimiz Erməniyə vilayətində kök salıblar və bir müddət keçəndən sonra orada yaşayan əhalinin tarixini, əhsanələrini, miflərini, bütün, belə deyim, məişətdə istifadə etdiyi bütün şeylərin hamısını, hətta xörəklərini belə özlərinin adlarına çıxmağa başlayıb. Erməni tarixçiləri öz tarixlərini qədimlərə götürmək istəsələr də, bu istək erməni sərhədlərini belə aşmayıb. Hətta ermənilər arasında belə öz tarixləri, mənşələri haqqında yekdil bir fikir yoxdur. Bu ziddiyyəti görmək üçün həm qədim erməni tarixçilərinin, həm də bugünkü erməni xadimlərinin dediklərini nəzər salmaq kifayətdir. Maysey Xoronlinin kitabında belə bir cümlə var. Deyir, biz az saylı, həmişə digərlərinin rəhbərliyi altında yaşamış tayfa olmuşuq. Bu, gözəl bir etirafdır. Ukraynada yaşayan, Xarkovda yaşayan Filip Ekozyan açıq şəkildə elan elədi ki, ermənilər, əl çəkin, mən də deyir erməniyəm, siz əl çəkin bu uydurmalardan. Miflərlə bu qədər yalancı tarix yazmaq olmaz. Artıq özləri də etiraf eləyir. Ermənilərin Qarabağa köçürülməsi isə Türkmənçay və Ədirnə müqavilələrindən sonra başlayıb. Çar Rusiyası bölgədə özlərini xristiyan dayaq yaratmaq üçün erməniləri kütləvi şəkildə bu əraziyə köçürüb. 1836-cı ildə Alban kilsəsinin ləğvi ilə azlıqda qalan Albanların erməniləşdirilməsi nəticəsində isə Qarabağda erməni toplumu özünə yer edə bilib. Nurani İbrahimli, Feyruz.